65 il tarixi olan Azərbaycan televiziyası günümüzə qədər çox çətin mərhələlərdən keçib. Televiziya bir millətin, bir ölkənin həyatında çox böyük rol oynayır. Azərbaycan televiziyaları da Azərbaycan xalqı kimi birdir, həmrəydir. Bu birliyimiz, həmrəyliyimiz ötən il bir-birinə daha sıx bağlandı. Qarabağda gedən proseslərdə Azərbaycan televiziyaları milli birlik göstərdi. Televiziyanın həssas dövrlərdə qazandığı uğurlar informasiya sahəsində bu mənəvi birliyə xidmət edirdi. Qaynar nöqtələrdən birbaşa yayımlar. Hazırda biz Gəncədə raket mərmisinin düşdüyü ərazidəyik. Qeyd edim ki, Ermənistan silahlı qüvvələri Ermənistan ərazisindən təxminən yarım saat əvvəl Gəncə şəhərinə raket zərbələri endirib. Təhlükəli döyüş bölgələrindən xəbər verən jurnalistlərimiz. Vətəndaşlara məxsus obyektlər tamamən yararsız vəziyyətdə və düşmənin yenə də terroru, düşmənin yenə də təxribatı, düşmənin yenə də barbarlığı davam edir. İnformasiya cəbhəsində savaşanlar, Qarabağın ən qaynar döyüş bölgələrindən cəbhədə baş verənləri operativ surətdə tamaşaçılara ötürürdü. Bir neçə dəqiqə bundan əvvəl mən sizə məlumat çatdırmışdıq. Məhz hansı istiqamətdə düşmən, hansı silahlardan istifadə edib, onları təqribi müəyyənləşdirmək mümkün oldu. Yadınızda isə mən sizə ilkin evi göstərmişdim və həmin evin damını deşib, evin otağına keçib içəridə partlayan mərmini göstərmişdik və hal-hazırda növbəti evi görürsünüz və bu evin də damının üstündə partlayış baş verib. Birazdan izləyəcəyiniz kadrlarda da Azərbaycanın televiziya işçilərinin, həmkarların həmrəliyi nümayiş etdirdiyini görəcəksiniz. Görüntülər ötən ilin iyul ayındandı. Ermənistan silahlı qüvvələrinin bölmələri tərəfindən Azərbaycan-Ermənistan dövlət sərhədinin Tovuz rayonu istiqamətində atəşkəs rejimini pozaraq düşmən növbəti dəfə təxribat törətmişdi. Müharibə yalnız sərhəddə deyil, eyni zamanda informasiya cəbhəsində də həyata keçirildi. Bu dəfə sərhəddə baş verən erməni təxribatına televiziyaların obyektivindən baxacaq. Özdə birlikdə. Əgər müharibəni əməliyyatı uğurla atılmaq istəyirsənsə, ilk öncə informasiya müharibəsini düzgün qurmalısan. Ondan sonra növbəti etaplara keçməlisən. Şuralar ki, bu iyun 12-sindən başlayan erməni təxribatının qarşısını alan ordumuzun həm də burada Tovuzun Ağdam kənd sakinlərinin ordu ilə birliyini gördüm. Mülki vətəndaşlarının ordunun arxasında olduğumu gördüm. Nəyə görə? Çünki ordu mülki vətəndaşlara, biz vətəndaşlara inanır. Kənd sakinləri isə orduya inanır. Bilirlər ki, düşmənin qarşısını alan bir qüvvə var. Biz həmkar olaraq bir-birimizə bu, belə deyək, qaynar nöqtədə ən çox dəstəyimiz nə idi? İnformasiyaların düzgün şəkildə paylanılması, rəsmiləşdirilməsi, ictimaiyyətə düzgün informasiyaların verilməsi. Amma cəbhədə nə baş verirdi? İnformasiya cəbhəsindən söhbət gedir. Biz nə edirdik burada, Kamil? Məsələn, hər hansısa bir məlumat yayılırdı, biz həmin an artıq hadisə yerindədir. Yəni, tamaşaçılarımız da yəqin ki, bunu təsdiqləyir, istər dövlət televiziyası, istər real televiziyası, istər Xəzər televiziyası, hadisənin özündə idik. Vahidli kəndinə top mərmisi düşəndə, Dondarquşlu kəndinə top mərmisi düşəndə, artıq biz oradaydıq və vətəndaşlarımıza göstərirdik ki, buradakı real vəziyyət nədir. Televiziyada həmkar həmrəyliyi sentyabr ayının 27-sində Azərbaycan ordusunun bütün cəbhə boyu əks hücum əməliyyatlarına başlaması ilə yenidən öz zirvəsinə yüksəldi. 44 gün davam edən və qələbə ilə nəticələnən vətən müharibəsi Azərbaycan jurnalistikası üçün də bir sınaq oldu. Döyüş bölgəsinə elzam olunan əməkdaşlar vətən müharibəsi zamanı cəmiyyəti məlumatlandırdı. Canlı bağlantılar təşkil etdilər. Jurnalistlər öz həyatlarını da təhlükəyə atdılar. Heç bir maniyəyə baxmadan dolğun informasiya çatdırdılar. 65 ildir ki, fəaliyyət göstərən televiziya hələ heç vaxt son 94 gün, yəni noyabrın 10-undan bugünədək bu cür fəxrlə fəaliyyət göstərməmişdi. Ona görə ki, biz artıq qalib ölkənin jurnalistləriyik.